Həmişə olduğu kimi bu ağır günlərdə də dövlət səviyyəsində ilk yardım Azərbaycandan göndərildi. Bununla yanaşı sıravi vətəndaşlar da gücləri çatdığı qədər qardaş ölkəyə kömək etməyə çalışırlar. Bunun üçün paytaxtın Babək prospekti 27 ünvanında toplama anbarı yaradılıb. Yardım kampaniyası haqda eşidənlər kömək üçün qeyd edilən ünvana gəlirlər. Onların problemi bizim problemimizdir. Biz bir millet iki dövləti, onların həmişə yanındayıq biz. Az da olsa nə imkanımız çatır onların yanındayıq. Uşağından tutmuş bir qadını, kişisi, hər, gücü satan bir sumka gətirir, gücü satan maşınla gətirir, 10 minlik yardım gətirən var. 5 manatlıq yardım gətirən var. Hərə bir tərəfdən qardaş ölkəyə dəstək olur. Artıq bunun balacaqsı böyüyü yoxdur da. Yəni, əlimizdən gəldiyi qədər bacardıqca eləməyə çalışıq. Borcumuzdur, qardaşıq, ömür boyu da belə olacaq. Canımız yanır, qardaş ölkədir. Onlar bizə həmişə dəstək olublar. Biz də dəstəyimizi əsirgəmirik, qardaşlığımızı göstəririk həmişə, hər zaman. Vətəndaşlar təyin edilmiş ünvana müxtəlif əşyalar, uşaqlar və qadınlar üçün isti geyimlər gətirirlər. Kömək edənlərin adları qeyd edilir, gətirilən yardımlar çeşidlənərək səliqəyə salınır. Burada ülkemizdə yaşanan büyük fəlakətdən dolayı Azərbaycanlı kardeşlerimizlə bərabər buradakı büyük bir fəaliyyət içərisindəyiz və gərəkli olan bütün yardımı yapmaq üçün çalışmaqdayız. Günorta saatlarından başlayaraq yardım kampaniyasına start verilib. Sosial şəbəkələrdən və müxtəlif yerlərdən xəbər tutan paytaxt sakinləri axşama doğru yardım toplanan yerə axın etməyə başlayıb. Təyin edilən anbarlarda yer dolduğundan əlavə gələn əşyaları yolun kənarına yığmağa məcbur olublar. Nəticədə qardaşlığımızı, birliyimizi nümayiş etdirən belə bir mənzərə yaranıb. Bakü'de yardım kampanyasına dün gece başladık. Şu anda hızlı bir şekilde arkadaşlar çalışmalar devam ediyorlar. İnşallah birinci tırımız en kısa zamanda yola çıkacak. Şu anda çok yoğun bir talep görüyoruz. En kısa zamanda yardım paketlerini tırla gerekli yerlere ulaştıracağız. Təşkilatçılar yardım kampanyasının uzun müddet devam edeceğini deyirler.